Artıq 11 gündür ki, Talih Bağırzadə 8 gündür ki, Abbas Hüseyn Qobustan qapalı həbsxanasında aclıq aksiyası keçirir. Bu şəxslər onlara və dostlarına qarşı göstərilən aşırı, ədalətsiz və qeyri-insani münasibətlərə etiraz edərək canlarına qəsd edir. Onlar həm də ölkədə hökm sürən ədalətsizliyə, hüquqsuzluğa, dərəbəyliyə etiraz edirlər. Bu barədə Siyasi Məhbusları Müdafiə Mərkəzinin koordinatoru Oktay Gülalıyev Facebook səhifəsində yazıb. Hüquq müdafiəçisi bildirir ki, 11 gündür onlardan xəbər yoxdur. Ailəsi ilə, yaxınları ilə, hətta vəkillərlə görüşlərinə icazə verilmir. Sonra da ölkədə qanundan, ədalətdən və penitensiar sahədə olan şəffaflıqdan, hesabatlılıqdan danışırlar deyə hüquq müdafiəçisi qeyd edir. Ermənistanın ambusmanı Arman Tatoyan həbsdə olan sabiq prezident Robert Koçaryanı ziyarət edib. Tatoyan eks-prezidentə qoyulan qadağaları müzakirə edib. Bununla belə o, Koçaryanı siyasi məhbus adlandırmaqdan imtina edib. Prezident İlham Əliyev Zahid Orucun Sosial Tədqiqatlar Mərkəzinin İdarə Heyətinin sədri təyin edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamla Zahid Məhərrəm oğlu Oruc Sosial Tədqiqatlar Mərkəzinin İdarə Heyətinin sədri təyin edilib. Sərəncam imzalandığı gündən qüvvəyə minir. İnsan hüquqları üzrə birgə işçi qrupunun üzvü Novella Cəfəroğlu bu həftə toplana biləcəklərini söylüyüb. Stat. Səməd Seyidovla görüşümüz barədə mətbuata məlumat vermişik. Bu həftə çalışacaq ki, işçi qrupunu toplayaq. Qrupun üzvlərinin hamısı ilə tək-tək danışırıq. Artıq Əf komissiyası da işlərinə start verib. Siyahılara yenidən baxırıq. Tək özümüzün deyil, digər hazırlanan siyahılara da diqqət edirik. Çünki azadlığa çıxanlar var. Eyni zamanda siyasi məhbus kriteriyalarına cavab verməyənlər də çoxdur. Novruz bayramında əfvin olacağına çox inanırıq. Gözləyirik ki, əvvəlki əflərdən fərqli olaraq daha çox siyasilərdən azadlığa çıxanlar olsun. Bizim siyahımız tam hazır deyil, amma bir siyahı təqdim etmişik, sadəcə indi göz gəzdiririk. Statın sonu. Qeyd edək ki, sonuncu dəfə ötən ilin may ayında əfsərəncam imzalanıb və 634 nəfər azadlığa çıxıb.